sözün kanadları var quş kimi ince ince. Dünyada söz olmasa nəyə gərək düşüncə? Deyib Nizami. Amma nə danışdığın yox, onu necə danışdığın önəmlidir. Şou əhlinin etdiklərini, dediklərini, yazdıqlarını, pozduqlarını biz öz tərzimizdə sizə təqdim etməyə gəlmişik. İlin ən əyləncəli maqazin verilişi X Maqazin başladı. Bəzi söhbətlərin üstü açıldı. Zümrüt, sən yanasan. Bizim arşivimiz yox, arşivimiz temiz. Əkizlərin ailəsində özəl gün. Hər bir xanım istəyər ki, gözəl ailəsi olsun, amma... Onu kövrəldən mövzu. Bir tərəf yarım olsun. Yaxşı bir şey deyil o. Taleyim. Taleyindən yaralı olanlar. Həftənin sualına inanılmaz cavablar. Gündə birini sevərdim. Şükürlər olsun ki, kişi olmuş ha. Etiraflar, arzular. Dilinizi açma. Sevib evlənərdim. Böyüyənlər, böyüdüm deyənlər. Ötən həftə ad günlərindən, məclislərdən, yığıncaqlardan yaman bol oldu. Təbii ki, X Maqazində oradaydı. Amma elə bir gecə də var idi ki, hər kəs bir adam var. Bax, onun işığına toplaşmışdı. Balaca kişinin böyük məclisi. Sevillə sevinci bibi edən, bu evə şənlik gətirən, nənəyə nəvə hədiyəsi, azad balanın həm bir yaşı, həm də kiçik toyu oldu. Nəmdi balam, di balam, nəmdi di, nəmdi balam, nay, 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 nəmdi di, nəmdi balam, di balam, nəmdi di. Hələ danışa bilmirəm. Yox. Amma nənə deyir, baba deyir, ata deyir, bibi demir. Əsas məsələ bibi onu da demir. Əkizlərin bircəciyi Azad. Hələ ki bircəciyi. Çünki tezliklə Azada bacı gəlir. Artıq növbəti dəfə bibi olmağa hazırlaşırsınız. İnşallah gələn ay. Gələn ay. Gələn ay artıq Azadın bacısı olacaq. Qızdı oğlandı. Qızdı. Ad qoymuşsun? Anel. Adı düzdür, biz qoymamışıq, düzdür, bizi çox qınıyırlar. Yenə öz üzərinizə götürmüşsünüz hər şey, amma yox. Yəni adı öz valideynləri qoyub. Ay qızlar, bilirik ki, bu cümlədən bezmisiniz. Amma yenə də deyək, bir özünüz də tərpənin də, vaxt keçir axı, körpəyə uşağa qarışmaq vaxtıdır. Hər bir xanım istəyər ki, gözəl ailəsi olsun, amma Allah nəsib eləyər olar, eləməz də. Varmışdı da ki, o kişimiz. Balaca kişi, Azad, məclisə gəlir. Babasının adını daşıyan Azadın gəlişi ilə səslənən bu mahnı ailəni kövrətdi. Əkizlərin bu sevincli gününə şov aləmindən yaxın dostlar, ailə üzvləri toplaşdı. Yedilər, içdilər, oynadılar, əyləndilər. Kişi olasan, ay Azad, necə ki babanın adı sənə qürurla verilib, ona layiq olmaq üçün, vətəninə xeyirli övlad olmaq üçün sən də fəxirlə çalışasan. Qarıxmışam ay ömrüm, ətrin üçün, təllərin üçün. Günah benim, suç benim, qurdum bırak bu düş benim. Aygün Kazımovanın sevgilisi olardım. Harada gözəllik varsa, mən həmən ora can atıram. Allah Allah! Hepsi ayağın qabağımda heç kim duramayacaq, Sən də bəzi şulumça müğəllər kimi
Olurum Elinar Xəlilov. Sən yaxşı kişi olmamısan. Elə olmadığı üçün də çıxdım, getdim də burada. Qadınlarda artıq kişi xüsusiyyətləri baş verməyə, ortaya çıxmağa başlayıb. Mən nəsə ki, nə edə bilərəm? Başqa sualın yoxdur sən? Beynimi çövürmə burada. Özümü təsəvvür edəməmişim sözünüzü qadın obrazında. Yaxşı olmazdı da. Mən reytingli müğənniyəm. Demə bu, danışma heç nə. Xanım qız ona get həyatımdan desə də, o, kaş ki sənin kimi sevgilim olaydı, söylədi. Ad günləri yığıncaqlar, 10 illiyini böyük səsküylə qeyd edənlər, podiuma çıxanlar, model olanlar, aşıqlar, aşiqlər, bax onlar hamısı X xəbərlərdə. Milli geyimləri, atributları, aksesuarları tərənnüm edən və gündəmə gətirən Milli Geyim Evinin 10 illiyidir. Bugün Bakı Milli Geyim Evi artıq 10 ilə yaxındır ki, hər il Novruz bayramında təqdim etdiyi bu gözəl Milli Geyim dəfiləsinin 10 illiyini qeyd eləyəcək. İlk təqdimatımız bizim 10 il bundan öncə mart ayında Novruz qabağı olmuşdu. Və bugün də yenə həmin ənənəni davam etdirərək elə muzey mərkəzində Ənənədən gələcəyə adlı milli geyim dəfiləmiz olacaq. Ənənə boğçamızda Leyla ilə gözümüzü açandan milli geyimdədir. Onu artıq alışmışıq bu libaslarda görməyə. Amma bugün o podiumda yürüyəcək. Biz ənənə boğçası olaraq başlayanda da verilişin formatına uyğun olaraq milli geyimlərlə tamaşaçıların qarşısına çıxırdıq. Və tamaşaçılar da məni başında araqçım, milli uzun paltarlar geyinən xanım elə yadlarında qalıb. Və sağ olsun Könül xanım belə gözəl geyimlər tikib bizim qədim milli adət ənənələrimizi qoruyub, saxlayıb və bunu geyimlərdə əks etdirib. Yaşar da o gecə model oldu. Könül xanım dedi, Yaşar, bu dəfə səni də istəyirəm, görüm orada, niyə də olmasın, səni sınayaq. Dedim, niyə də olmasın, sevə-sevə, bir başqa bir həvəslə gəlmişəm. Həm özümü ilk dəfədir podiuma çıxacağım. Yeriyəcəm, həm də ki, həmişə mədəllə Yaşar, boy filan var, görüntü var, bəlkə bir model kimdə nəsə. Dedim, yox, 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 qismət Allahdan demək ki, bu günləri hə var imiş. Gəldi inşallah ki, tamaşaçılar bəyənəcəklər. Milli geyimlərimizin dəyərini, gözəlliyini bütün dünyaya göstərmək üçün hər bir məşhur gərək bu geyimlərdə görünsün. Amerikada arşın mal alan, ondan sonra Avropada və ya digər bir çox ölkələrdə Bu günlərdə xarici ölkələrə gedən sənət insanlarımızın hər birinin milli geyimini Bakı Milli Geyim Evi hazırlayır. Nigar Cəmal, get həyatımdan dedi. Mən sənlə min fəsad dumanlı yolların içindən ayırıb hər fəzanı keçməyə hazır Sözlərim sil başdan, bitsin kökdən Get həyatımdan, get həyatımdan Ötən günlərdə Nigar səbirsizliklə gözlədiyi klipini təqdim etdi. Get həyatımdan mahnadır. Yəni bizim ən generalni direktorumuz Orxan Əvrağamovdur. Videoqraf Ramin Həciyevdir, mahnını yazan Orxan Flamingo Studiyadır və sözlərin, mahnının sözlərini yazıb mənim menedjerim, bütün sözləri o yazır, Fərid Pənaxov. Klipdəki sevgilisi Murad ondan da həyəcanlı görünürdü. Bəli, mənim sevgilim oynayır, Murad Qulubeylər. Çox gözəl vaxt keçirdi bir yerdə, çox gözəl təcrübə oldu bizim üçün bir yerdə çəkilmək. Mən heç o fikirləşməzdim ki, Nigardan bir kadrda da çəkiləcəyi əslində. Çox gözəl təcrübə oldu bizim üçün. Ay Murad, Nigar kimi sevgilin olsun istərdin? Çox istərdim. Demə bu, danışma heç nə. Dilimizi açma. Biz də istədim. Səmimi ifaçıların səmimi söhbəti elə işlərinə də yansıyır. Təbriklər Nigar, təzə klipin xeyirli olsun. Mən sənə min fəsad dumanlı yolların içindən Ayırıb hər fəzanı keçməyə hazır dünəndən Qopdu tufanla sözlərim sil başdan bitsin kökdən Get həyatımdan
Aşıq Mübariz oğlu Səbuhi için kiçik toy etdi. Səbuhinin toyu X magazində. Bunun adı Səbunədir, bu da Səbuhidir. Bu günlərim bunun kiçik toyudur. Görürsünüz maşallah nə qədər sənətçi dostlarım buradadılar. Sağ olsunlar. Mən də onların gül balalarının toylarına gəlirəm. Siz də var olan kim bugün əziyyət çəkib gəlib bu gözəl Səbuhinin bu gözəl təntaraqlı məclisini, kiçik toyunu işıqlandırırsınız. Eşq olsun Xəzər TV-yə. Aşıqlar, ifaçılar, sevincli atanı yalnız buraxmadı. Sən yaxşı dostsan, Allah babalarına uzun ömür versin. Gün oyun olsun ki, böyük toyuna yığışaq. Özümə borç bildim, düzdür, məclisdən gəlirəm, amma özümə borç bildim ki, heç olmaya biraz iştirak edeyim. Mübariz, gözün aydın olsun, səni təbrik eləməzdi qardaşım. O gün olsun, onu böyük toyunda iştirak edeyim. Dostumuzdur, zandan başına gəlmişik. Xeyr dua verməyə, həm də bu məclisdə iştirak eləməyə. Vallahi xoşbaxt eləsin, atalan alı böyüsün. Bu bariz bizim ürəyimizdir. Arzudan arzu doğar deyiblər. Bir dənə də arzu eləyək ki, onun böyük toyunda da inşallah. Mübariz çox gözəl insandır, çox gözəl dostdur. Mübarizi təbrik edirəm bu övladının bu gözəl gününü. Allah onun ailəsinə həmişə gözəl günlər nəsib etsin. Hamının balasını tolsun, mübarizə gedib elə. Öz borcundan çıxsın inşallah. Əlində zərflə müsahibə verən, oynayan, oxuyan, qaça-qaçla gələn. Mən elə mübarizin simasında bütün bugün kimlərin ki evladının gözəl günləridir, onun simasında bütün valideynləri ürəkdən təbrik edirəm. O cümlədən mübarizi ürəkdən təbrik edirəm. Onun ailəsində olan bu sevinç hamımızın sevincidir. Efir vasitəsilə təbrik edirəm. Bax, yaxşı tutmuşam. Yaxşı tutmuşam. Qaça-qaçla gəlmişəm. Sən ürək sözünü demə. Görün nə gözəl gündə. Həqiqətən də mübarizin sənəti, insaniyyəti, dostluğu göz önündədir bugün. Ona görə mən ürəkdən cani köründə təbrik edirəm. Atanın oğluna olan arzuları dilə gəldi. Elə bir vəzifə istolunda otursunlar ki, gəlim 20-səri görüm 99 nəfər insan deyənim, 100-cü mən deyənim. Yəqin o haradasa monitorda görüm, məni çağıracaq ki, atamdır, gəl. Aşıq Mübariz balasının xeyir işini böyük bir fəxrlə təşkil etdi. Allah hər valideynə belə günlər nəsib etsin. Səbuhi ağıllı, vətəninə layiqli oğul olsun. Şəhərimizin keyfiyyət və səviyyə baxımından seçilən məkanlarından birinin Camilla Beauty Spa gözəlliyi mərkəzinin 10 yaşı oldu. Bu 10 il biz xanımlarımız üçün çox gözəl bir yəni xidmətdə klub kimi böyük bir qadın komandasını bir yerə yığmağa nail olduq. Yəni onların həm sağlamlığında, həm gözəlliyində Camilla öz sözünü deməyi bacardı. Camillaya yaraşan bir açılışla bu gecə gözəlliyin hər anı yaşandı. Bu məkanda xidmət görən məşhurlarımız və Camilla Beauty Spa'nın siması Diva Aygül Kazımova gecəyə qatıldı. Maşallah 10 yaş, özünüz bilirsiniz ki, gözəllik salonu üçün artıq bir yaşdır. Və maşallah Camilla gözəllik salonu artıq tanımayan xanım yoxdur. Mən də Camilla gözəllik salonunun gözəl siması seçirdim. Görəcəksiniz bundan sonra bərabər fəaliyyətimizi, işimizi. Harada gözəllik varsa, mən həmən ora can atıram.
orada xanımlar üçün hər bir şərait var. Yəni xanım orada özünü doğrudan da əsl xanım hiss edir. Əl toxunuşu ilə heç nədən gözəl bir varlıq, gözəl bir əsər yaratmağı bacarırlar. Və belə bacarıqlı insanların ünvanı məhz Kamilladır. Ümumiyyətlə çox möhtəşəm bir tədbirdir. Tədbirin gedişatında hər halda ki tamaşaçılar görəcək. Həqiqətən də mən onları artıq illərdir ki tanıyıram və rəhbərliyini tanıyıram, oranın peşəkar ustalarını tanıyıram. Çox gözəl kollektivdir. Mən arzu edirəm ki, elə Kamilla Beauty Spa'nın köməkliyi ilə bütün xanımlar baxımlı olsun. Bu yaxınlarda bir 2 ay öncə yeni təmirdən çıxdı, yeni dizayn, yeni hava. Belə gəlir ki, oraya hər zaman getməyə dəyər yox, getməlisiniz. 10 yaş ən gözəl yaşdır. Əslində az görünsə də 10 yaş 10 il deməkdir. Bir bərabər böyüdük. Valla, doğrudan. Bərabər böyüdülər bu yollarda. Podiumdakı ziyafət, toy geyimləri, modellərin saçı, makyajı görənləri heyran etdi. Çox sevinirik ki, şəhərimizdə gözəlliyi hər an yaşada bilən Kamilla Beauty Spa var. 10 yaşınız mübarək. Ötən həftə məşhurlar bayram konserti üçün Maşdağaya getdilər. Rızılı bərəkət olsun bizim üçün bu iyi. Və isti olsun, isti istəyirəm. Çox darıxmışam isti üçün. Mən üçün baharı çox gözləyirəm. Və bu bahar bizim üçün çox düşərli olsun. Bir gözəl konsert gedir. Və biz də, necə deyirlər, özümüzü yaxşı hiss edirik. Çünki bayram həmişə bayram olur. İş qadını Leyla Misirvanın növbəti təşəbbüsü ilə, Nail Naiboğlunun təşkilatçılığı ilə yenə bir konsert. Burada doğulu böyüyüb, boya başa çatan ziyalımız Eldar Allahyar oğluna, dəyərli Eldar müəllimə müraciət elədik. Və o da öz dəstəyinə sirgəmədi. Mən əsəb edirəm ki, hətta Azərbaycanda bundan böyük bizim üçün bayram yoxdur. Və bu bayram münasibəsilə bütün ailələrə xoşbəxtlik arzulayıram. Bu ailələrdə həmişə xoş günlər olsun, xoş niyyətlər olsun. Kimin ki nə arzusu vardı bu bayramda, onlar üçün olsunlar. Və bugün Məşdağadayıq. Gördüyünüz kimi zal anşlaqdır bizim dildə desək. Belə tədbirlər davamı olacaq inşallah. Konsertə Elnarə qızı Burla Xatınla gəldi. Maştağa əhlini, Maştağa cəmaatını ürəkdən gözəl, əziz bayramlar münasibətlə təbrik edirəm. Hamınızın evinizə ruzi bərəkət arzulayıram. Belə, tək deyiləm, qızımı da gətirmişəm. Neçə gündür bayramlarda evdəyik. Qızım dedi, ana, sıxılıram, dedim, gedirəm mənə konsertə. Sən də xoş gəlsin. Çox sağ olun. Hamının bayramını təbrik edirəm. Bura anam kimi mənim doğma yerdir. İki rəfiqədən seçilməyən ana bala. İlk dəfə deyil, neçə dəfə də artıq buradayam. Yəni dediyim ki, mamının bayramı hamıya xoş olsun. Allah Allah! Ürəyimin tellərini qopardın. Səndən sonra sevə bilmin bu rəy. Maşdağa əhli coşdu, əyləndi. Leyla xanım söz verdiyi kimi konsertlərlə hər qəsəbəni, kəndi, bölgəni sevindirəcək. Türkan Vəlizadə 28 yaşını qeyd etdi. Yenə əyləncə, rəqs, vur çatdasın, çal oynasın oldu.
fərqli libaslarla görünən Türkanın sevinci üzündən oxunurdu. Əllərdə zərfləri ilə pul yazdıranlar növbəyə durdu. Bu diqqət, bu sevgi və bir atanın kənardan qızının bu xoşbəxtliyini seyr etməsi çox kövrəldir. Atalar, analar həmişə övladları ilə qürur duysun. Bu adam benim babam, 8 köşə kasketi ilə, omuzunda səkosu ilə, hey! Natıvan Həbibinin bu jesti gözdən qaçmadı. Yeni yaşın mübarək, ay Türkan. Tezliklə toyuva yığışaq. Mənim ən pis günümdə, ən birinci dostlarım sırasında olanlardan biri də Emin Bədənov olub. Həqiqətən də gecə səhərə kimi yatmayıb, çox həyəcan keçirdim. Görən necə olacaq bu, öləcək, qalacaq, amma ölmədim. Hələ də yaşayıram, şükür Allahın bu ölkü gününə. X magazinin operatoru, qocaman adlandırılan Şahin Ağayevin ailəsində xoş gün oldu. Onun qızının toy məclisinə hamı axın etdi. Allah xoşbəxt etsin. Bütün subaylara toy qismət olsun. Elə sağ əli də bizim subay müxbirimiz Aysel'in başına. Məşhurlar uşaq evində. Uşaqlar, burada yox, darıxmaz da, darıxırsınız heç. Burada darıxırsınız. Kim üçün darıxırsınız? Danış görüm, kim üçün darıxırsan? Danışmırsan? Sən kim üçün darıxırsan? Əmin. Əmin üçün darıxırsan, Can. Sən kim üçün? Dədəm. Əmin üçün, Can, sizə qurban olaram. Uşaqların sevincinin həddi hüdudu yox idi. Mənə sevirsiniz? Bəli. Mən sizi necə çox istəyirəm, bilirsiniz? Dərsləriniz necə gedir? Yaxşı. Yalansa, hansı dərslə xoşlayırsınız? Texnologiya. Uşaqlar, Ravili mahnılarını bilirsiniz? Bəli. Tembitut da var. Tembitut var, o. Ohbalara gedək. Mən deyirəm, bir, iki, siz deyin, bastalam adamı. Tamam, bir. İki, bastalama damarımı, ey, damarımı, bura, qanalda qanalda qanını, qırma, qanadını, bastalama damarımı. Bravo uşaqlar, bir də alqışlıq özümüzü. Bir yerdə ki, ancaq uşaqlardır, o yerdə necə xoşbəxt olmamaq olar. Budur gözəl dostlarla, salamla sənin namını. Salam, hamı xoş görmüşəm sizi, hamınızı. Bu günahsız körpələri sevindirmək üçün
onların bir təbəssümünü görmək üçün hər şeyə dəyər. Bütün insanlar mənim üçün eynidir. Mən bunlar üçün konsert verəndə də elə bilirəm ki, öz qardaşım uşaqları üçün, öz nə bilim, doğmalarım üçün oxuyuram və indən sonra da elə olacaq. Mənə elə gəlir ki, tez-tez bu tədbirlər olmalıdır. Biz dostlarımız gəlmişik sevindirməyə, yəni mənim dostlarımızı. Yəni biz onları çox istəyirik, öpürük onları. Təşəkkür edirik. Siz də gəlmişsiniz. Bax bu günü necə deyirlər ekrana təqdim edirsiniz. Tez-tez olsun belə tədbirlər, biz də iştirak edəyik. Təşəkkür edirəm təşkilatçılara, Hacı Nurhan bəyə. Hər bir insanı könlünü xoş etmək üçün öz musiqi töhfələrimizi onlara ərmağan edək. Bugünkü tədbirimiz Novruz şənliyinin davamı olaraq xeyriyyəçilərin həyat fondunun rəhbəri Hacı Nuranın və sizinləyik xeyriyyə təşkilatının rəhbəri gənc xeyriyyəçimiz Ömər Abdullayevin rəhbərliyi ilə keçirilir. Məqsəd şagirdləri sevindirmək, onlara bayram sevinci bəxş etmək. Hə, kiçik konsert proqramı ilə hər ay belə tədbirlər keçirdirik. Hacı Nuran müəllimin dəstəyi ilə. Xəzər TV-nin baxılan, gülməkdən göz yaşına boğan komediyaları Xalxın Evi ay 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 bayram etdi. Aylarının çəkilişləri üçün Ramin Hacıyev heyətə motivasiya verdi. Bu il inşallah bizim üçün olduqca düşərli olsun. Necə ki, bu vaxta qədər düşərli idi. Bizim iki serialımız Ayayay da, Xalxın Evi də lazımı yerlərdə qərarlaşdı. Tamaşaçının sevgisini də qazandı, reytingini də. Və bundan sonra daha da yaxşı olmanı düşünürəm. Çünki bizim kollektiv olaraq belə hadisələr bizi mehribanlaşdırır. Mehribancılıq olan yerdə də hər şey yüksək səviyyədə olur. Öpürəm hamınızı, təşəkkür edirəm. Əyləncə, rəqs ilə stres atlı serial heyəti. Bax, bu mehribancılıq, səmimiyyət və aktyorlara, aktrisalara, işçi qrupuna olan bu diqqət seriallarımızı daha da baxılan edir. İnsanın ruh halı bir çox əlamətlərində özünü göstərir.
onun geyim tərzində, onun davranışında, hətta həmin gün vurduğu ətrin qoxusunda, oxuduğu mahnıda və s. və ilaxır. Bir də ki, gəlib kiməsə yaratdığın obrazda sən öz ruh halını göstərə bilərsən. Bizim bax bu bölümdə qonaqlar bəzən özünü itirir. Amma narahat olmasınlar. Onlar özlərini itirsə də, mən tapıram. Bu qızın dili başına bəladır. Nələr danışdı, nələr. Siz heç bilirdiniz ki, bilmirdiniz. Yaxşı, indi bilərsiniz. First things first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. Deməli, bu günə kimi bu masada əyləşən bəzi xanım ifaçılarımız hamısı gəldilər, dedilər ki, Zuma, narahat olma. Biz səni bugün glamur eləyəcəyik, gözəl eləyəcəyik. Getdilər, hətta YouTube-dan baxdılar, makyajda öyrəndilər, neynədilər. Amma Ayan deyir ki, basa-basa bu yolu gəlmişəm ki, onların hamısının cavabını verim. Bəli, bağlı. Salamlayıram hər kəsi, bütün səni izləyənləri. Birinci saçımı niyə qaratmısan? Çünki... Qaratmayardın, kaş. Daha seksi görmürəm onu görə. Diyorsun. Evet, canım. Yaxşı xanım, bizi nə eləyəcəksiniz bəs? Sizi də ondan eləyəcəm. Nəhayət ki, nəhayət ki, mənə bıx çəkmədən, saqqal çəkmədən, obraz yaratmadan bəli. Bir xanım kimi eləyəcəsində. Bəli. Sizin vizaj studiyanın adı nədir? Ümumiyyətlə, bizim vizaj studiyamız yoxdur. İndi vizaj açmışıq da. Bacı, indi vizaj salonu açmışıq. Makyajımızın adı olacaq. Gəl belə eləyək. Mən səni makyaj eləyəcəm. Tam hazır versiyədə artıq hazır olandan sonra. Canım, bu dəfə indi reklam edirsən axı mənim. Pul almayayım da. Daha təzə başlayıram. Ona görə də sən də ulduzsan axı. Ona görə də indi ulduzlar verir axı. Hara gedir belə reklam. Ay, sılhan. Demə də o. Vardır. Deyirlər, məndən böyük reklam. Ondan sonra sən makyajına ad verərsən. Bax, belə bu geyimdə Türkiyədə gəzmək olar. Burada da gəzirəm. Azərbaycanda gəzirəm. Rahat gəzirsən. Gəzirəm, yəni bilirəm ki, avtomobildən inəcəm, hansısa bir məkana girəcəm. Yəni belə piyada da gəzə bilərəm valla əslində. Çünki mən artıq İstanbulda rahatçılığa öyrəşmişəm. Nə əcəb sən də İstanbulda bir müddət yaşayanlar kimi türkçə konuşmuyorsun? Yox, istəmirəm. Neynirəm türkçə? Ay, öz dilim var, öz ana dilim var. Mən neynirəm türkçə danışacağım. Bizdə var axı bəzi müğənnilər. Gedirlər kiminsə toyuna və yaxud da gedirlər, heç nə yox ha, gedirlər, alış-veriş edirlər, gələndə müsahibə verirlər. Getdim, böyük bir konsert proqramı ilə çıxış etdim ha, onu... və arada türk sayağı sözləri də deyirlər. Alış-veriş yaptım. Ay. Elimi tutsan, nə olur nar tanəm. Bax, Türkiyəyə gedib gələn tanışlarımız var da. Çox, çox. Ayan orada. Yəni, hər hansı bir musiqi şirkəti ilə bəlkə işləyəsən, bəlkə gözəlliyin üstündə, zövqün üstündə. Yaxşı ki, bu sağlıq. Niyə? Bir dənə bir patlayış elə də orada. Və çox xahiş eləyirəm ki, çox ətraflı danışmayacam, qısa konkret danışacam ki, sözümü düzgün, cümlələrimi düzgün başa düşünürlər. Çünki magazin verilişlərində danışanda o montaj momentləri var. Bilirəm, montaj və yazılan başlıqlar. Yazılan başlıqlarda məni səhv anlayır. Tamaşaçılar da... İzləyən tamaşaçılar da və yaxud hansı müğənni də. Bizim Türkiyədə tanınan müğənnilərimiz var. Necə var? Bu müğənnilərin içində Üzeyirdi. Aha. Yəni ki, müğənni olaraq yox, mahnıları ən çox tanıdır. Məsələn, getdi konsert verdi. Yəni, Üzeyir küçədə gəzsə, tanımazlar onu. Küçədə gəzsə, tanımayacaqlar. Sima olaraq, yəni bu Demet Akalın deyil. Yəni, yenə səhv başa düşməsinlər məni. Bu Demet Akalın deyil və yaxud Alişan deyil və yaxud Murad Boz deyil. Sadəcə, hər bir şey yaxşı olar mahnısı var da, eşidirəm çox yerdə. Şəbnəm Tovuzlu. Məsələn, Luna Parklarda, atraksiyon olan yerlərdə çox eşidirəm onun mahnılarını. Hətta bir gün, bir dəfə paylaşmışdım. Azəri Qızı Günəl artıq öz yerində, təbii ki. O artıq oranın bir üzvü kimi. Oranın üzvü kimi, ay, sağ ol. Yəni, elə tanınıb. Amma, məsələn, deyirlər ki, bəzi müğənnilərimiz var ki, orada klip də çəkdiribdi, kral... Popda, Kral TV-də onun klipləri də yayınıb. Yəni, o bu dəqiqə yenə deyirəm, küçəyə çıxsa və yaxud hansısa alış-veriş mərkəzində, hansısa bir türk deməz ki, məsələn, özümdən görə, aa, Ayan,
Tanınmırıq elə. Mən onu nəzərdə tutub deyirəm ki, məni səhv başa düşürlər ki, ayanın paxıllığı tutur, özü paxıllığı, mən heç paxıllığı tanımıyorlar. Bax, bizimkilərdən daha lazımdır. Aygün Kazımovanın son dueti orada radiolarda yayımlandı. Yayımlana bilər. Kliplər gedir. Yayımlanır, hep. Amma üz olaraq da, yəni sima olaraq. Biz tanımırıq orada. Səncə nədir problem bəs? Yəni, niyə görə bir ulduz kimi bizimkilər orada ulduzlaşa bilmir? Bir misal verəcəm sizə. Yadınızda da vaxt Çelik gəldi, burada yaşadı 2-3 ay. Aha. Biz onu qəbul elədik. Yox. Çelik. O bizi qəbul eləmədi, biz onu qəbul eləmədik. Biz onu qəbul eləmədik. Ayan hər dəfə gedib gələndə. Burada bizim müğənnilərdə geyim barəsində çoxumuz bir dəyişiklik görə bilir, yoxsa yox? Bir dəyişiklik görmüşüm. Niyə kiməsə oxşamağa çalışırıq biz? Hər zaman elə olubdur. Bu tək Azərbaycanda deyil ki. Bu Rusiya show biznesində də var, Türkiyə show biznesində də var. Əgər demək olarsa ki, bizdə show biznes varsa da bizim show biznesində var. Yox, bizdə show ola bilər, biznes əmin ol ki, yoxdur. Elə olmadığı üçün də çıxdım, getdim də burada. Neysən bəs orada? Oradan gözəllik salonum yox, tırnaq butik belə deyək də. Tırnaq butik və... Yetəri qədər gəlir verirmi sənə? Yetəri qədər tam məni ödəyəcək qədər gəlir verməsə də, başqa şirkətimiz də var bizim qardaşımla bərabər. Import, export, import. Dış ticaret. O əsas o, yaxşı. Bəli, xanım xarici əlaqələrdən məşğuldur. Xarici proyektlərdən məşğuldur. Nə olur bir tənəm, gözümə gülsən, nə olur nar tənəm, Mala baxım, Beyoğlu elə bəm üzüktü, sən demə üzük deyilmiş. Yox, bunun davamı var, göstərərəm mənasını. Bura Selina yazmışam. Bunun da mı mənası var? Bunun yarısı yarımda olmalı, yarımda olmadığına görə. Ya, yarım olmadığına görə yarımı elə yarımdır. Yarım qalmışam. İkimizdə bir ürək var. Yarı məndən, yarı məndən, yarı səndən Yarısı da barmaqda Budaq məndən, budaq məndən, yarı səndən Ən kövrəldiyin səs var indi. Kimin səsini eşidəndə istər-istəməz. Biz hamımızda var ya o xəsiyyət. Hələ də. Aygün bəylərdir ki, təzə bir şey oxumur ki, təzədən kövrələr. Onun elə xuduqları bəstməli qədər Azərbaycan musiqisi üçün oxuması da olar. Çünki ona gündəm lazım deyil. Onun gündəmi elə onun mahnılarıdır. Mən elə fikirlər. Mahnılar da yox, oxuduğu əsərlər. Axşamlar ağlamaq tutmur sənin. Mən axşamı gözləmirəm ağlamaq üçün. Ağlayanda günorta da ağlayabilirim. Günorta da ağlayırıq. Günorta başqa cür ağlayır. Adam gecə başqa cür ağlayır. Niyə sən gecəni hüzünlənmək üçün gözləyirsən ki? Çünki gecə... Sən bəlkə gecəni sevmək üçün gözləyəsən, sevilmək üçün gözləyəsən. Yox, əzizim, mən gecəni ancaq gözləyirəm ki, o səssizliyin səsini açım sonuna qədər və ağlayım. Mən elə gəlir ki, gecəni sevilmək üçün gözləyəm. Sən gecəni sevilmək üçün gözləyirsən? Bəli. Nə gözəl. Barmağındakı ürəyə baxırsan, belə yarı ürəyə baxıb ağlayırsan. Zümrüt, sən yanasan. Səni görüm. Yaralı yerimə. Aa, təzə mahnı. Səni görüm, yanasan. Bax, gündəm mahnısı bulardı. Səni görüm, yanasan, yanasan, yanasan. Nədir, gündəmdir də. Onda nəyə, oxuya? Zümrüt, mən sənə sual verim. Yox. Mən qorxuram, mən sualda qımış. Mənim ümumiyyətlə suallar, niyə jurnalistlərim çoxsa məndən qorxar? Qorxma, mən verəcəm cavabdan çəkinirəm. Üzünü, sifatını maa çöndər başı. Sualımı verirəm, gözümə baxmasan da var. Onu da ağız işləyir. Ay, gözlər bir qış etdi ki, baxmamaq mümkün deyil. Yaxşı, yalanı. Məndə sualımı da var. Yalanı. Ay, can, de. Qadın və ya kişi fərq eləməz. Neçə dəfə sevə bilər insan? Neçə dəfə aşıq ola bilər? Yuxarı bax. Məncə, insan bir dəfə sevir. Mən ritorik sual vermirəm ki, suala-suala cavab vermək. Suala-suala cavab vermək olmaz. Bəli, üzünü də manga çevir, sakit otur. Məncə, bir dəfə sevmək olar. Yalan söhbət. Məncə, mən bir dəfə sevmişəm. Yaxşı görək. Ya onadır, ya mənisi. Ayanın özünün də bir, yəqin ki, xəyalləri, xəyalları, nə bilim, fikirləri, məqsədləri var da.
gələcəklə dair. Bax, Ayan özünü heç olmasa ən yaxın 10 il götürək. 30 yaş və 40 yaş. 40 yaşında Ayan harda ola bilər, necə ola bilər? Öz ailəsinin, həyat yoldaşının və övladlarının yanında istəyir. Ay Allah, övladlarının yanında. Ay, övladın olsun istəyirsən. İstəyirəm, sevməyə istəyirəm. Ya bacı, ya qardaş. İstəmirəm tək böyüsün. Çünki bilirəm, yəni çox asan bir şey deyil. Həm qardaş bacı olmasın, həm də bir tərəf yarım olsun. Yaxşı bir şey deyil. Selena Nurayn olsun istəyirsən? Xeyr. O demək deyil, bizim sənətimiz pis sənətdə. Bir ara mövzu çıxdı axı, mən müğənni qızı almaram oğluma. Mən bu dəqiqə qardaşıma qız axtarıram ki, evlənsin. Normalini bilsəm ki, hə, yaşı yaşına uyğun, yaşı yaşına uyğuna. Ərə gedib boşanmış da ola bilər. Nə olsun ki? Bir ovladı olsa da olar. Nə olsun ki? Yəni, bu dəqiqə müğənniləri alma. Ola bilərəm, gəlimiz ola bilərəm. Nə danışırsan? Ay, baldız. Yəni ki, bilirsiniz necə, bugünkü gündə aparıcılı müğənnini almaq daha yaxşıdır. Çünki bizim həyatımız ortadadır. Göz önündədir, gizlinimiz yox. Bizim arşivimiz yox, arşivimiz temiz. Gəl, gəl, yandırma dilini ilə, çox oynama külüm ilə, son tükəmi sənin ilə. Bölüm sənin xatirinə. Gəl, gəl, yandırma dilin ilə, çox oynama gülüm ilə, son tükəmi sənin ilə. Bölüm sənin xatirinə, bölüm sənin xatirinə. Vizit kartım, yəni ki, Azərbaycanda tam müğənni kimi tanımağım yağışmağınız olmuş. Mən bəlkə eşitdim, sən eşitməm sən. Bundan sonra bu taleyim gün tapar, yağı yağış dərtlərimi. Bizim həftəmizin sualı var. Aha, bilirsən doğru, də, hər həftə qalma qala, söz söhbətə səbəb olan həftəmizin sualı. Gözlərini yumsa. Bu həftə elə bir sual verdik ki, bütün şov aləmi bir-birinə dəydi. Aa. Əks cinsin nümayəndəsi olsa, neyini yersən ən birinci? Aygün Kəzmovanın sevgilisi olardım. Bir günlük də olsa. Bax, Azərbaycanda elə bir formada, elə bir üz cizgilərində, yəni yaraşıqlı bizim kimimiz var? Xaş yerim, ağlımdakini demə, başqasını de. Ağlımdakini deməyim. Ağlımdakini deyəcəksən sən də. Azərbaycanda. Hə, Azərbaycanda bax, yaraşıqlı bir adam varmı ki, onu biz doğrudan da çıxarda bilərik, deyə bilərik ki, bax, xaricin Leonardo DiCaprio-su var, türklərin Burakı var, mən bəyənmirəm Burakı. Burakı çiviti deyirsən, heç mən də bəyənmirəm. Mən də bəyənmirəm o tipli insanları. Məsələn, Kıvancı mən heç bəyənmirəm. Kıvancı dedilər, ay yaraşıqlıdır, ay belə. Leonardo DiCaprio-lar da ondan daha şirindir. Məsələn, Azərbaycanda kim var elə? Mimiklər eləmir. Zümrüt. Azərbaycanda, o desəm qantuş elə. Niyə yəyib, zövqümü deyirsən də? Zövqümü deyirəm. Mən bilmirəm, demirəm. Niyə yəyib, mən də demişəm. Sən kimi dedin? Mən dedim düzdür, başlıq var, yazıldı, yazılmış. Nədir, kimi dedin? Namiq Qaraçıxırlığını dedim, bir də Zamiqi dedim. Mən olan, yəni ikisi tipaj olaraq çox bəyənirəm. Nə olsun, pis şey deyil ki. Aktorlarımız da var, yaraşıqlı. Mən deyərdim ki, o insanla danışmadığım üçün demirəm. Nə olsun, nə danışmırsan, sən öz övqüvü deyirsən. Demirəm, demirəm bacı. Vəxtini qaraq yazdı taleyim. Söylədi ki, bunlar azdı taleyim. Söylədi ki, bunlar azdı taleyim. Sürmə çəkdim gözünə, düşdüm çölün düzünə. Dost gəzirsən özünə, dost gəl ardasan, tez gəl ardasan, tık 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 tık. Dost gəl ardasan, tez gəl ardasan, tık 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 tık. Doğrudan getmə. Qalın yığma burada, qəşək mehriban casına dostluqlarımızı davam eləyək. Sən mən söz verirsən ki, məndən badruqa olacaqsan, getmirəm. Oğlum da badruqa niyə olmuram ki? Sonra deyərlər ki, iki həyatsız yan-yana.
İndi biz əninlə, bu verilir ki, bu dəqiqə fərdədir. Biz əninlə deyək ki, düz tapıbsınız bir-birinizi. Hələ düz tapıbsınız. İki dənə sözünü əsirgəyə bilməyən insan. Bir gülüşün səhirləri, qəlbini yatırməni, ya bir yolluq qəlib qalla. Bizim ayağın sayağı makyajımız hazırdır. Biz məyləməsəyəm. Ayan sayağı makyaj və bu makyaj onun ruh halını deyir. Deyir, yəni, mən bax, bu qədər qlamuram, bu qədər həm sadəyəm, həm gözəl görünürəm, bu qədər ruhum incə və təmizdir. Gözünü yum, yum. Elilir ki, elə bir ki, silməyəcəm bu makyajı. Silməyəcəksən. Ayan xanım. Bu VIP makyajınıza görə mən sizə çox təşəkkürümü bildirirəm. Çox təşəkkür edirəm ki, gözəl simanızı mənə həval etdiniz. Çox cücisən. Allah ürəyə bəyən versin, doğrudan. Xəsiyyətivi. Mən də səni çox bəyəndim, Ayan. Bəyəndim. Hə, bu şov əhlinin qalmaqallarını, dedikodularını, pıçapıçlarını və s. və ilaxır. Hamızın hələ ki, bir kənara qoymaq istəyirəm. Çünki bizim Xəzərimizin baxımlı komediyaları var. Hansı ki, yaxşıca artıq bayaq gördüyü sücətdə onları Ramin Hacıyev motivasiya etdi baharın gəlişi ilə ki, uşaqlar tempdən düşməsinlər, həvəsdən düşməsinlər. Onlar da nə etdilər? Yedilər, işlər, oynadılar, oxudular, amma inanmı ki, yenə işləməyəcəklər. Yenə işləməyəcəklər. Çünki hamısı təmbəldilər. İstər xalxın evinin heyəti olsun, gedirlər, xızıda gəzirlər, kef eləyirlər, göblar işləyirlər. Düşmədim. Mənim studiyamı niyə kişilər bastı? Kim işləməyən? Siz xalxın evinə niyə birə girə bilirsiniz? Konkret adlan, adlan deyil. Biz ürəyimiz istəyən hər yerə zor. Kim gördü? Mən də o. Kim gördü? Mikrofonu taşıdanməli mən. Bir dənə icazə ver, bizim xanımlar da gəlsin nəzərimizə. Bir dənə icazə ver. Xanımlar da burada. Amma biz tərəfdənlər də, sən yenə də təksən olsun. Mən başa düşərəm ki, niyə studiyamızı bastı? Sən Ramin. Əslində biz bura öz evimiz kimi gəldik. Gəlmişdik. Qapıda işləyəndə haqqımızda danışılanları. Ona görə qonşu kimi girdik. Bizim ömrü heç vaxt onu ciddi-ciddi deməz. Ələ salırdı bizi, zarafat edir. Mən! Deməz. Yox, deməz. Ümid deyirəm. Deyərəm bu yalada, keçəm. Mən elə gəlir ki, Ümid bizi doğrudan çox istəyir. Çox istəyirəm, inanın, çox istəyirəm sizi, ay Allah. Çayın zadın gəlməni nə hiss elədik ki, sizə çayın zadın gəlmişsiniz. Gəldim sağ olsun, əzin hələ bir deyəm. Bilirəm ki, xalqın evində çox əziyyətlər çəkilir, çox əziyyətlər çəkilir. Mən heç elə şey deyə bilərəm ki, siz tənbəlsiniz. Yenə nə oldu? Lərəc bizi aldadıb, uşaq onun neymiş? Öpçümə şəhs tərpənməsin. Uşaq lələşin deyil, uşaq xoşbəxtindir. Sən üç arvad saxlamaq istəyirsən. Mənə gələ. Ramin Hacıyev elə bil ki, o deyirik, gözəlliyi aktor, aktrisa həmişə birinci xarici görünüşdən gözəl olmalıdır. Elə bil ki, bu insan seçir. Sadəcə olaraq Elsevəri necə seçib o heyətə bilmirəm. Amma qızların gözəlliyinə baxın. Ben seçilməm, seçerim. Əslində, mən sizə deyim, Raminin yöntəmini deyim də. Ramin birinci gözəl və zövqlü qızlar seçir. Sonra bizləri də həmin qızlar seçir. Sən nətən seçmişsin onu bilmirəm. Bizim bax serial, Xalqın Evi, Ayayı. Bu serialların içində ən yaraşıqlı iki nəfərin adını çəkin. Biri mən, o biri. Mən sizə deyim də. İkincini tapmaq çatır. Həkizə üçün Mərəmdir. Həkizə üçün. Mərəmdən başqası yoxdur. Mənim üçün heç birinin xətrinə dəyməsin, mən Tural deyərdim. Gəl, qələmi dəyişdirin, Tural öləcək. Getməyin, o biri xanımın da rəyi qalıb hələlə. Sən bunu səhvədir. Sən bax. Növbəti artıq bahardır, Novruz keçdi, getdi. Qan qaynıyor. Qan qaynıyor, havalar gözəl. Bilirəm ki, serial çəkilişlərinə hamı zülümlə gedir ki, tez bitsin, gedək, gəzək. Amma doğrudan mövsümə davam edəcək seriallar sizcə hansılardır? Sürpriz! Heç nə demirik. Niyə? Çünki ikisi də
demirəm. Daha doğrusu yox, sürprizi tam da elə deyib izləyicini çox da belə sərt yerə yönləndirmək. Ay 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 və xalqın evi dəqiq davam edir. Və növbəti bir bomba gəlir. Yeni mövsümdən, yeni mövsümdən. Nələr var imiş sizdə? Xəzərdə mağazin verişi olacaq bizdə, inşallah ki. Bir dənə mağazin verişi var. Ola biz o bağlandı, bizim veriş oldu. Sən, sən Ramin müəllimin o sözünü səhv başa düşmüsən, ha? Ramin müəllim deməyib, Xəzərdə mağazin veriş açıram. O dedi ki, Xəzərlə üzbəüz mağazin açıram. Hə, mağazin açıram. Hə, sən burdan ora... Amma mən də sizə belə bir şey deyim ki, çox tezliklə böyük bir bomba patlayacaq. Buraya yazıram. Buraya yazıram onu. İndi sən də onu denədən. Böyük bir bomba patlayacaq. Sən də denədən. Mən sizin kimi güvənmirəm, heç güvənmirəm. Mübarək! Ay, mübarək! Gör, sən ayrılandan sonra mən iş yerimi dəyişdim, ya, artırmışam. Ərkəcə yatanda. Təpi dətəyik olsam bari, ağız üstə taxtdan düz gəlirəm kəlləs aşağı yerə. Ah, elə. Aşağı qonşuda gəlib deyir ki, bəssin, az səs şu yerində bu evdə. Deyirəm, Sevgi, kaş bizim evimiz olardı. Kaş. Həmən o evdə bir dənə taxtılardı. Mən sən təpilə təpiləyib, belə aşağı salarım, qonşuda gəlib deyər ki, niyə belə təpiləşsiniz? Biz nəsələrdə gələ ayrılasan ki, qabağa gedir. Elsevəri istəyirəm, təbrik edirəm. Çünki tezliklə Elsevər atı olacaq. Xalqın evindən də ay-ay-aydan da heyət olaraq heç kim dəyişmir. Heç onu kim gəlmir, heç kim getmir. O bizdən asılı tam deyil. Yəni, hekayənin quruluşundan asılıdır, yazılan obrazlardan asılıdır. Ola bilsin ki, kimsə geçsin, kimsə gəlsin. Bu da sürpriz qalmasın. Aktör, aktrisan... Amma mən deyən sürpriz ad qalmasın. Sürpriz ad qalmasın. Seyyaların ikisində də dəyişikliyi olacaq. Bir de sürpriz qalır ki burada. Bu hamı nəyini boğulmuşsun. Dəyişiklik mütləq. Dəyişiklik mütləq. Dəyişiklik mütləqdir çünki türlü səhvələr. Mən o qədər çox istəyirəm Elsevəri. O qədər. Elsevəri. Mən çox istəyirəm. Gözüm oldu. Həqiqətən Zümrüdə keçən ailə canında çox gözəl bir obraz var idi. Niyə? Senaryo üçün ən gözəl obraz nə olur? Yazıla bilən obraz. Yəni, belə deyim ki, zarafat gələ bilən obraz, Zümrüd obrazlardan. İndi düzünü oynuyor. İndi düzünü deyirəm. Əslində o obrazı oynaya bilmirdi. Obraz yaxşı... Yox, zarafat eləm, Zümrüd çox gözəl haqqı zaten. Elsevər isə dağları sırf öz həyatını əks etdirir orada. Öz həyatım, yox, öz həyatım yox, öz həyatım yox. Öz həyatı eləyəm, Zümrüd. Hətta tam göstərə bilmirdi. Evlənəndən sonra müqəttə sürəklər. Nəysə, ay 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 əslində başlayanda o vaxtı. Ay ay ay, yay serial kimi başladı da. Bəli. Və bir sezonluq nəzərdə tutulmuşdu. 12 seriya. 12 seriya, hətta. Hətta 12 seriya nəzərdə tutulmuşdu, amma... Amma yayda qışın reytingi verdiyinə görə... Qışda da yay kimi davam etmək qərarına gəldik. Bu nədir? Xarşdır, hədiyyədi, xəngəldir. Sənin başın xarabdır. Elçiliyə gəlirlər bizə. Elçi sən olmayacaq. Soruşanda fikrimi deyərsən. Mən yoldaşımı çox sevirəm. Nə olar, bizi ayırmayın. Deyəcəyim bu qədərdir. Bütün ifadələrini nəzərdən keçir. Qərar alıram. Amma adı başlayanda necə idi? Ay ay ay. İndi ay ay ay. İndi adı belədir. Bəli, qarşıdan da ay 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 gəlir. Və mən əminəm ki, siz səhnələrin çoxunu dəniz kənarına daşıyacaqsınız, çimərlik paltarlarında, o gözəlliklə, o... Yaydakı kimi də? Yaydakı kimi. Hədi, amma eşitdiyimə görə bu yıl daha da fərqli olacaq biraz. Qəsələ gözəl olmur, olamaz. Yox, yox, yox. Mən bir maqazinçi olaraq o məlumatı artıq almışam. Doğru. Ki, o dəniz kənarı çəkmişlər biraz daha başqa cür olacaq. Bizim məşhurlarımız, bütün demək olar ki, şov əhli, həftəmizin bir sualı var ki, hər həftə saytlarda sual yayınlanır və böyük qalma-qallara səbəb olur. Bu həftə belə bir sual vermişik və mən indi o suala keçməmişdən qabaq, studiyamda olan sizlərdən elə o suala cavab istəyirəm. Aha, onda sən sualı biz o bir yerdə müzakirə sonra cavab edin. Xeyr, əzizim, hər an öz fikrini istəyəcək. Başlayıram Tərlanla. Tərlan, bax, belə bir sual vermişik məşhurlarımıza. Əks cinsin nümayəndəsi olsan, nəyiniyərsən? Valla, yəni elə bəyəq dediyim kimi... Tez ağlıma gələni deyəm. Elə bəyəq dediyim kimi, yəni ən azından elə həyat yaşayalım ki, heç vaxt başım aşağı utandığımdan sallanmasın. İndi Əra xanımam, bəzən qəşən qiyinə xanımlara belə qəşən baxıram. Əks cinsin nümayəndəsi olsaydım, yəqin ki, vaxt başqa cür baxardım. Çox maraqlı baxardım. Çox maraqlı, şov bizdə istə, bütün xanımlar olsa... İndi bildin, sizin bəxtimiz gətirib ki,
biz şeyiz. Yox. Yaxşı ki bu kişi olmuş. Birini sevdimsə onunla da gedərdim axıra kimi. Yəni tutardım. Yəni qadın olanda bir nəfər sevib baxır. Yox, indi baxırsan ki kişi baxımından. Tamam. Sevirlər qızı, aladılar, almırlar və yarım qalır. Bir dəfə oldu bəncə. Mən üzr istədim də ona görə olmadı da. Sən Məryəm, sən məni çox aldatdın. Mən qəşəb bir dənə cavab verim. Mən əks cinsin nümayəndəsi olsaydım, yolda siqnal verən, amma indi qədər elədiklərini çıxaram ya. Yolda söz atan, yaxınlaşan hamı nömrə paylayardı. Qadın olsa, bığlı qadın olacaqdım 100%. Lazerin canı sağ olsun. Lazer, yəqin ki, orada 6-7 uşağına. Hə, dəqiq, dəqiq. Qəhrəman ana. Bundan elə olardım, ailəcanlı, kişi kimi bir arvadlar oluyor, belə tüfən gəldi. Mirvari. Mirvari kimi, Aysa, bizim serialın mirvarisi kimi olardım 100%. O birini şeydi. Ey qafil, dünya mənim deyənlər, gidi dünya. Yer gizlədi, əcəl aldı. Bu fani dünya axı kimə qaldı? Show biznesdə əksinsin nümayəndəsi olsaydım, 3-4 dənə cibim, 5-6 dənə bağım 100% var idi. 100% var idi. Amma insan kimi yəni qurban olum sənə. Fərasətimiz yoxdur ona görə. Siz əgər qarşı cinsin nümayəndəsi olsaydınız, nə edərdiniz? Mən sənin yerində olsam sən nə edərəm? Mən o cavabı verərəm. Sonra da efirdə dıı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 ı
Gəlib studiyamı bastığımız üçün. Rating bayağıdan baba elə gedirdi baba baba elə. Gedirik biz. Gedək. Gedirik deyəsən. Mənim ki, siz hamınız ulduzsuz. Ona görə də bu ulduzu Tərlan. Sən təqdim edirəm ki, qabaqda sən bir dəsə dalınca biz gələk. Mən də güdaş kimi oluram yolka. Gedək. Təşəkkürlər. Sizsə baxın, görün məşhurlarımız bu sualı necə cavab veriblər. Çox güləcəksiniz, amma yəni əsil üzləri, əsil ruhları bax elə indi bəlli olacaq. Ay qız. Zümrüt getmişkən, mən elan edirəm ki, gələn sezondan X magazini mən özüm aparacağım. Sən elə danışmamışdı axı biz. Yaxşı, onda gələn sezonu Tərlan o biri sezonu. Biz danışmışdı ki, verilişi mən aparıram, sən redaktor olursan, değil mi veriliş? Yox, elə görürsən, mən Zümrüt'ə indidən deyim. Verilişdə də redaktor. Zümrüt, mən sənə deyim. Ha, əks cinsini mayonası olmasın. Bəy olsaydım, bəy kimi dünyaya gəlsəydim, mən bütün xanımlara çox həssaslıqla yaxınlaşardım. Yaxşı bir ailə başçısı olun. Ondan sonra gözəl qadınlarla tanış olardım. Belə aristokrat bir centilmen olardım. Təbii ki, varlı olmaq istəyərdim. Kişiyə varlılıq yaraşır. Yaxşı ki, deyiləm, deyilə yaxşı ki, kişiyəm mən. Dava eləyəm. Belə əməlli başda dava eləyəm. Düş, düş. Heç vaxt düşünməmişəm bu barədə. Yəni, dəyişikliklər də eləməyə fikrim yoxdur. Allah, inşallah. Gözəl xanımları sevərdim. Gündə birini sevərdim. Şükürlər olsun ki, kişi olmuş ha. Amma belə məsləhətim ola bilər ki, yəni xanımları həmişə mənim istəyim odur ki, yaxşı xanım olsun. Yəqin ki, düzgün yoldalardım, düzgün insan olardım. Kiminsə sözü ilə evlənməzdim. Sevib evlənərdim. Əgər əlinə tutduğum qadın varsa, onun əlini heç vaxt buraxmazdım. Övladlarıma gözəl ata olardım. Mən özümü təsəvvür eləməmişəm. Düz-düz indi fikirləşirəm, amma özümü təsəvvür eləməmişəm heç vaxt. Heç ağlıma belə gəlməyəm. Gözəl qızla evlənərdim, ağıllı. Yaxşı yerdə işləyərdim. Maşınlarımın sayını daha çox artırardım. Ya da bir kişi olaraq gözə girərdim. Yəqin ki, milli qəhrəman səviyyəsinə yüksələrdim. Mən xanım kimi çox gözələm. Yəni, özümlə çox fəxr eləyirəm mən. Yəni ki, mən bugünkü gündə Mənzurə kimi özümü təsdiqlənmişəm. Fərqi yoxdur. Qadın ol, kişi ol, yetər ki, dürüst ol. İstəyərdim ki, çox evladım olsun. Ailə saxlayardım. Belə də ki, mənim üçün ondan ötürü mənə əks cinsin nümayəndəsi olmaq lazım deyil. Əziz şov əhli, havalar artıq düzəldi. Ona görə də çıxın yaşıl düzə, arada bir qonaq gəlin bizə. Amma bugünlük xəbərimiz bitdi, biz yavaş-yavaş gedək evimizə. Maqazinin ən əyləncəli halı X maqazində gələn həftə görüşərik. Bye-bye!